demokratik dəyərə hörmət qoymadan öz monarxik sistemin qurmuş bir adamdır. Yəni bəy, burada izləyicilər yazıb ki, doğrudan da siz dediyiniz kimidirsə, Fəzil bəy elə təmiz insan idisə, nəyə görə KKB-nin arxivlərini açmadı? İcazə ver, mən bir kəlmə deyim, sonra sən ver. Əziz dostlar, Fəzil bəy tutaq ki, Fəzil bəy fərz eləyək ki, belə bir çepesi var imiş, əməkdaşlığı var imiş KKB-nə və özünü qorumaqdan ötürü bunu açmayır. Hərçənd belə olmayır. Mən bundan əvvəl yayımlarım var, YouTube-da endirmişəm, yükləmişəm onları. Kim də istəsə şəxsən yollaya bilərəm. Xalq cəbhəsi onda, hakimiyyətdə olanda hərəkat qərar qəbul edib KKB arxivlərinin açılması ilə bağlı və o istiqamətdə də işlər gedib. Sadəcə 11 aylıq hakimiyyət bunu müharibə gedir, dövlət aparatı yeni qurulur. Qanunvericilik bazası yox belə, açmaq mümkün deyil idi. Yəni, fiziki olaraq çatdırmaq mümkün deyil idi. Mən şübhə eləmirəm ki, o hakimiyyət davam eləsəydi, açılacaq idi. Amma gəlin o şəkkahların tərəfində olaq, düşünək ki, Əbülfəzil bəy nəsə bir problemi olur, ona görə açmayıb. Yaxşı, ondan sonra gələn hakimiyyət, bax, indi də dediyimiz kimi, təpədən dırnağa Əbülfəzil bəyə qarşı fəaliyyətdə olur və bütün normaları aşır. Əbülfəzil bəyin şəxsiyyəti təhqir olunur. Ləyaqətinə, insanlığa sığmayan şəkildə video yayımlar eləyiblər. ASTV səhərdən axşama qədər yalanlar deyib. Elnur Birin xatırı. Kollajlar verilir. Təhqiramız formada. İsmail Ömərov adlı bir ləyaqətsiz insan var idi. Bu İTV-yə də rəhbərli elədi. Verilişlər eləyirdi. Əbülfəz bəyə müxtəlif formalarda kollajın verirdi. Nizami Süleymanov var idi. Heydər Əliyevin sözünə oturub duran. Ona da bir xeyli yaltaq eləyən adam, mini səhv eləmirəm. Daha biabırçı hadisələr eləmiş. Nizami Süleymanov ekskavator götürüb, gedib Elçi bəyin doğulduğu kənddə, demək bu antropoloji tədqiqatlar apardı ki, Elçi bəyin dədə babasını qəbirdən çıxardacaq, bəli. Sübut eləyəcək ki, bu ermənidir. Bəli, Nizami Süleymanovla bağlı Elçi bəyin köməkçisi Oktay Qasımovun müsahibələri var. O bu barədə danışıbdır. Nizami Süleymanov gedib Naxçıvana, orada güya qəbirlər qazacaqmış. Hə. Nə belə axmaq-axmaq işlərlə məşğul olacaq. Əgər onların əlində KGB agentliyi sənəd var idisə, icazə verirəm. Yəni Əbülfəz bəyin belə bir zəif nöqtəsi olsaydı, bu qədər quramiya, bu qədər şər böhtana nə ehtiyac var idi ki? Çıxardardılar, yayımlayardılar sənədləri. Dövlət əllərində, arxiv əllərində heç başqalarını açmazdılar. Deyərdilər ki, budur sizin milli lideriniz. Bax, bu cür əməkdaşlıqda olub, bu cür xəyanət eləyib Azərbaycan xalqına, Azərbaycan xalqını satır. Bunu eləməyiblər. Hətta nəinki bunlar? Heydər Əliyevdən əvvəl Əbülfəzil bəyin devirdiyi, dəyişdiyi inqilabi yoluna dəyişdiyi Ayaz Mütəllibov hakimiyyətində çox sayda KKB-də işləmiş, dövlət aparatında olmuş nümayəndələr var. Onlar bir sənəd nümayiş elətdirər. Axı dövlət aparatı bunların əlində olur. Yoxdur belə söhbət. Ona görə də yəni əsassızdır. Buyur Elnur. Elçi bəyin demək ən qatı radikal tənqidçilərindən olan Nemət bəyi, mən bir iki dəfə ondan söhbət eləmişik. O Nemət bəy özü etiraf edir ki, Heydər Əliyevin müşaviri olduğu dövrdə Heydər Əliyevdən xahiş edib ki, ona KGB-nin arxivlərinə giriş icazəsi versinlər. Nemət bəyin özünün etirafına görə Heydər Əliyev Namiq Abbasova bu göstərişi verib və Nemət bəy gedib orada KGB-nin arxivlərində işləyibdir. Əgər Nemət bəyin də Elçi bəyə, bax, bu saatın özündə Elçi bəyə hətta Elçi bəy demir, Əbülfəz Əliyev deyil. Təhqiramız onu, yəni təhqir eləmək, onu miqyasını kiçiltmək üçün sıradan bir adam kimi onu, yəni təqdim eləmək üçün bu formada təqdim edirlər onu. Ümumiyyətlə o Nemət bəy götürür Elçi bəyin agentliyinə bağlı. Bir çox insanlara elə gəlir ki, güya nəsə bir ixtira eləyirlər ki, Əbülfəz Elçi bəyə, Əbülfəz Əliyev demək. Bunu dünya ictimaiyyəti, bütün hətta rəsmi sənədlərdə Əbülfəz Elçi bəy kimi keçir. İndi sən ona Əliyev demə, Vəliyev de. Nə olacaq ki? Yəni bu qərəzin, negativ münasibətin bir ölçüsü olmalıdır. Bu şəkildə nə əldə eləmək istəyir? Zırnabaz qısqanclığın ən bariz təzahürü bax budur Elçi bəyə münasibətdə. Demək ona görə də heç o adamların dediklərini ciddiyə almaq lazımdır. Amma qiymətləndirək, eyb yoxdur. Üstəgəl, Natiq bəy, KGB-nin arxivlərini Pribaltika ölkələri bu yaxınlarda açıqladı. Azərbaycanda da o zaman müharibə gedən bir ərəfədə
milli həmrəyliyə ehtiyacın duyulduğu bir mərhələdə yeni hakimiyyət qurulub, hakimiyyətin əsas işlərindən biri ölkədə müharibə aparmaq, ölkənin müdafiəsini təşkil etmək, islahatlar həyata keçirmək, milli həmrəylik yaratmaq, belə bir ərəfədə həmin hakimiyyət KGB-nin arxivlərini açıb, ölkədə agent olan işləmişlərlə, işləməmişlər arasında yeni bir münaqişə ocağı, milləti parçalayan hər hansısa bir addıma gedə bilərdim? Xeyr. Dövlət daha möhkəm olandan sonra, dövlətə qarşı təhlükələr aradan qalxandan sonra, islahatlar dərinləşəndən sonra, tarixçilər üçün, alimlər üçün açıla bilərdi onlar, o arxivlər. Bundan başqa, həmin arxivlərə çoxlu sayda insanlar giriş əldə ediblər, o sənədlərlə qismən işləyiblər, tarixçilərin tədqiqatları var, Cəmil müəllimin Həsəninin özünün araşdırmaları var. O da yazdığı demək yazılarında dəfələrlə sübut edilir ki, Əbülfəz bəyin ümumiyyətlə hərəkat liderlərinin heç birinin KGB ilə hər hansısa bir formada xəyanətə bərabər fəaliyyəti olmayıbdır. Bu dəfələrlə təqsib olunubdur, amma yenə də bunun üzərində israr edirlər. O zaman biz də israr edib onların cavabını verməkdə davam edə bilərik. Başqa bir məsələ. Əbülfəz Elçi bəyin KGB ilə hər hansısa bir bağlılığı. KGB Rus KGB-si olub da. Demək Rusiyanın maraqlarına xidmət edən bir təşkilat olubdur. KGB agenti heç vaxtı Rusiyanın maraqlarına zərbə endirən danışıq yox ha, fəaliyyət göstərməzdi. KGB-nin agenti demək alovlu çıxışlar eləyə bilərdi, Rusiya imperiyasını qınaya bilərdi və amma fəaliyyətində heç vaxtı onun o dövlətin maraqlarına zidd addımlar atmazdı. Amma Əbülfəz Elçi bəyin təkcə Rus qoşunlarını Azərbaycandan çıxarması təkcə Azərbaycanın yox, Cənubi Qafqazın Rusiyanın maraq dairəsindən çıxarılmasına xidmət edən bir addımdır. Bu addım təkcə, bax, Əbülfəz bəyin bu addımı əsas verir deməyə ki, onun Rusiya KGB-si ilə, ümumiyyətlə KGB ilə hər hansısa bir bağlılığından söhbət edə bilməz. Rusiya KGB-sinə bağlı olan adam Rusiyanı Cənubi Qafqazdan çıxarıb bayrağı atan addıma getməzdir.